İlk öncə səbəblərin barədə danışarkən onu qeyd etmək istərdim ki, Azərbaycana gəldikdə mən bilavasitə Azərbaycan hökumətinin və Azərbaycan rəsmilərinin bilavasitə və Azərbaycan iqtisadiyyatının vəziyyəti ilə tanış olmaq istərdim. Eyni zamanda da biz bilirik ki, belə bir vəziyyət mövcuddur ki, dünyada enerji qiymətləri aşağı düşür və məhz bu yaranmış vəziyyətdə Azərbaycan iqtisadiyyatının yaranmış vəziyyətə təpkisini öyrənmək istərdim və eyni zamanda Respublika rəsmilərinin Azərbaycan hökumətinin bu yeni yaranmış vəziyyətdə bir növ işləmək üsullarını öyrənmək istərdim. Və bununla yanaşı digər bir məsələ də var ki, o məsələni vurğulamaq istərdim. Məhz yeni yaranmış vəziyyətdə Amerika Birləşmiş Ştatlarının Azərbaycana bu vəziyyətdə nə kimi yardımlar təqdim edə biləcəyi üsullarını öyrənmək istərdim və bunun nəticəsində sadəcə olaraq Azərbaycan iqtisadiyyatının yeri vəziyyətdə bir növ restrukturalizasiya baxımından nə kimi işlər gördüyünü özüm üçün öyrənmək istərdim. We have time for a couple questions. Əslində mən düşünürəm ki, bir neçə sual üçün vaxtımız var. Buyurunuz. Ölkədə iqtisadi şəffaflıq yaradılması üçün danışıqların mövzusu olduğunu və bununla bağlı hansı razılığa gəldiniz və bir də Azərbaycanın dünya ticarət təşkilatının üzvlüyü ilə bağlı məsələsi bilmək istəyirdim ki, sizin mövqeyiniz. Bu sualı ünvanlayaraq demək istərdim ki, bir neçə yanaşmalar var bu sualın cavabına. One is for there to be good communication between the public sector and the private sector so that there's a feedback loop of information going back and forth between the government and the private sector. Önəm daşıyan faktorlardan biri məhz ondan ibarətdir ki, özəl sektorla və hökumət sektoru arasında müəyyən bir kommunikasiya, müəyyən bir ünsiyyət olmalıdır ki, bu ünsiyyət nəticəsində bir növ belə deyək ki, şəffaflıq məqamları öz əksini tapsın. Bu yaxınlarda Azərbaycan Respublikasının prezidenti cənab İlham Əliyev Amerika Birləşmiş Ştatlarının Ticarət Palatasının nümayəndələri ilə görüşərək məhz Azərbaycanda iqtisadi məsələləri müzakirə etmişdir. And hopefully that kind of communication can be made regular and deep. Və həqiqətən də ümid edirəm ki, bu kimi ünsiyyətlər, bu kimi görüşlər daha müntəzəm şəkildə həyata keçirilə bilərlər. Və bilirsiniz mi, digər vacib məqam məhz ondan ibarətdir ki, mövcud olan iqtisadiyyat sahəsində mövcud olan iqtisadi tənzimləyici mexanizmlər, tənzimləyici bir növ rıçaqlar, onlar onları hər bir kəs anlamalıdır və eyni zamanda bu təmzəmləyici mexanizmlər barədə hər bir kəsin şərh etmək hüququ olmalıdır. Bu, özü-özlüyündə şəffaflığın artmasına öz təkanını verə bilər. And you asked about World Trade Association accession. You know, the United States believes it would be a very good idea for Azerbaijan to complete its accession to the WTO. That would create more opportunities for Azerbaijan for trade and investment, enhance its reputation, and also create additional opportunities for other formalized relationships with other countries on trade and investment. Bakı Qaldı Ümumdünya Ticarət Təşkilatının Azərbaycanın qəbul olunması məsələsinə mən bu suala cavablandıraraq qeyd etmək istərdim ki, Azərbaycanın sözü gedən təşkilata qəbul olunması özü-özlüyündə belə deyək ki, yaxşı fikirdir və Azərbaycan sözü gedən təşkilatın üzvü olduqda çox sayda mövcud olan iqtisadi imkanlara malik olmuşdur. Malik ola bilər. Bu imkanlar bilavasitə həm ticarətdə, eyni zamanda da investisiyaların cəlb olunması istiqamətində öz təkanını verə bilər, öz yardımlarını göstərə bilər və bununla yanaşı sözü gedən təşkilatın ÜTT-nin üzvü olan Azərbaycan artıq digər üzv dövlətlərlə daha yaxşı əlaqələrə başlaya bilər və daha yaxşı əlaqələri gücləndirə bilər.